Diasporalarla İş üzrə Dövlət Komitəsinin keçmiş sədri Nazim İbrahimovun qardaşı, iş adamı Sahib İbrahimov həbs edilib. Qafqazinfonun əldə etdiyi məlumata görə Sahib İbrahimov Cinayət Məcəlləsinin 178.3.2-ci dələduzluq külli miqdara törədilikdə və 308-ci vəzifə səlahiyyətlərindən sui-istifadə etmə maddələri ilə ittiham olunub. Məhkəmənin qərarı ilə Sahib İbrahimov barəsində həbs qəti imkan tədbiri seçilib. O, bir saylı Bakı İstintaq Təcrizxanasına köçürülüb. Qeyd edək ki, mətbuatda daha əvvəllər də Sahib İbrahimovun tikinti şirkətinin vətəndaşları aldatması ilə bağlı şikayət məktubları yer alıb. Belə ki, şikayətçilər müqavilə əsasında şirkətə pul ödəsələr də mənzilləri onlara verilmədiyi bildiriblər. Nəzərinizə onu da çatdıraq ki, Sahib İbrahimov həm də Avesta konservinin rəhbəri İbrahim Nehrəmlinin qardaşıdır. Xəzər Adaları layihəsini həyata keçirə bilməyən İbrahim Nehrəmli hazırda çətin durumda olduğu bildirilir.